Vali Hanım buyurun söz sizde. Bəli, Qurban bəy, axşamınız xeyir. Sizin timsalınız da əlsin. Mənim timsalımda bütün haqqı yandıran hər kəsi kimliyindən, milliyyətindən, vəzifəsindən asılı olmayaraq. Hər kəsi salamlayıram, axşamınız xeyir olsun. Deyirəm, nə yaxşı ki varsınız. Bəli, Qurban bəy, hər kəsi salamlayıram dedim, bilmirəm, demədim. İştirakçıda Sevinç xanımdır, Əminə xanımdır, Məsət xanımdır, hər birini salamlayıram. Qurban bəy, siz var olun. Qurban bəy, bu günləri bildiyiniz kimi biz Sırağan 2 yumruğla qabağı hələ aksiyadan sonra tələb eləmişdik Qasım Məmmədov, Kamran Əliyevin qəbulunda olaq. Qasım Məmmədov zəng eləmişdi, biz getdik onun qəbuluna, iradlarımızı bildirdik. Onun bəzi bu efirdə məlumatını verdim. Suallarımı özünə de dedim, sən mənə cavab verə bilmədin. Hətta özünün dediyini özü təksib elədiyin Kamran Əliyev bizi qəbul eləsin, baş prokuror. Bugün biz Kamran Əliyevin qəbuluna düşdük. Yəni bir nəfər zərər çəkəndən vaqif idi, öldürülənlərdən. Mən idim, hər kəsin deyəcəklərini də yazıb götürmüşdüm, qeyd eləmişdim. Əminə bacında sözü var idi, Məsəti bacında var idi. Yəni zərər çəkənlərdə Rəvanə xanımın da bir çoxlarının bizi narahat edən fikirlərini söyləmək için. Eyni Vali zamanda özümün kimler gitmişti? Nesine feridiz? mən idim, Vaqif idi zərər çəkənlərdən, bəli, yarım çıxardım. Bir de Mehman Aliyev idi, bir nəfər Emin Adilzadə idi, o biri içərdən çıxan uşaqlardan. Sonra Nasir Aliyev de gelmişti. Beş nəfər idik. Onlar ne? Bəs Meymun'la Nasir de gelmişler. Olan çocuklarını bırakırlar. Ne istiyor? Ola ne istiyor? Onların hələ hüquqları bərpa olunmayıbdır. Qurban Bey, o uşaqların da içərdən çıxan uşaqların nə sağlamlıqlarıyla məşğul olmayıblar, nə heç bir kompensasiya məşğul olmayıb, və yaxud da ki, onların rütbələri geri qaytarılmayıb. Yəni, heç bir hələ hüquq söz verilibdir, amma heç bir hüquqları bərpa olunmayıbdır. Ona görə, elə keçən dəfə olanda da demişlər, yəni bu dəfədəki hələ ki, heç bir hüquqları bərpa olmadığı üçün Kamran Əliyevin nəzərinə çatdırdılar. Elə qəbula gedəndə mütləq Xavər xanıma da, Rəvanə xanıma da xəbər eləyin istəsələr, onlar da qoşulsun da proseslərə. Demişdim Qurban Bey, Xavər xanım atası xəstədir, başı qarışıq deyir, sonra demədim. Çünki Rəvanə xanım da narahat idi, o əvəzdən lazım olan maaş yazdırmışdı ki, nə demək lazımdı. Dedim elə Kamran Əliyev də Qasım müəllimə dedi, yazdı götürdü. Onu da yəqin ki, elə bir istəyi yoxdur, o da yerinə yetəcək. Yəni əvvəlcə onlara belə bəraət kağızı adı altında Rəvanə xanım dedi, o əvvəlki bəraət alanlarda gedir söhbət. İstintaqa cəlb olunmuyubdur. Çöldən çölə elə göstərilir ki, güya ki, nə cinayət işi açılmayıb, nə heç nə. İndi bilmirəm, yəqin ki, onların kompensasiya almağına təsir eləyəcək o verilən Yok bəraət yok. kağızı. Yok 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 yok. Kompensasyon hiçbir təsir edə bilməz. Kanunda yazır ki, istintaq orqanlarının qanunsuz hərəkətlərin nəticəsində. Vacib deyil oradakı rəsmi cinayəti qaldırılıb, qaldırılmıb fərq eləməz. Onları öldürübdür istintaq orqanları və Müdafiə Nazirliyinin əməkdaşları. O da müəyyənləşib bu şeylər. İstintaq dövründə olub hamısı. Qurban Bey, iş burasıdır ki, orada istintaq heç bir istintaqa cəlb olunmayıbdır. O istintaq işçilərinə aid olunmayıbdır. Bax, ona görə narahatçılıq deyil oradandır. Nədə Heç bir istintaqa... xəbər ki, onları öldürübdür Hikmət Həsənov, Pardon. kompensasiya ödəniləcək, fərq eləmən, narahat olmayın. Yəni, onu demişdi nəysə. Bir də qaldı ən çox, ən vacib üstündə gərgin söhbətimiz gedən 120-ci maddənin qoyulmasını. Belə deyək, bir də 274-dün, heç 274-dün hələ bu dəfə vaxt olmadı. Bir yanda tələsilik oldu, yəni çox müzakirələr olundu. Yenə deyirəm, ən çox müzakirə yeri verildi, məsələn, Əminə bacının oğlu indi özü danışacaq, məsələn. Və yaxud da ki, Məsəti bacının bir dənə o, İsmail'in orada gəlib tərtər zərər çəkmişlər, işgəncə, bir yerdə işgəncə aldığından. Nə, bu, yəni axıra qaldı, biraz qısa deyim, onlar özləri danışacaq deyinə, mən çox dərinliyə getməyim. Ancaq 120-ci maddənin üstə dayanmaq istəyirəm. Qurban Bey, 120-ci maddə buradan dünən dedim, yenə deyirəm, Qasım Məmmədovla danışan dedi ki, onlar qəsdən öldürmək niyyətində olmayıblar. O qəsdən adam öldürmədi. Mən onda dedi ki, əgər qəsdən öldürmə olası olsaydı, həkim çağırmazdılar. Dedim, yaxşı, evi o birilərinə həkim çağırılıb, hospitala gedibdi. Onda bəs Mehman Hüseynovla, mənim oğlum Quliyev Elçini və yaxud da ki, Qafarov Salihin. Qafarov Salihi o qədər ağır işgəncəli, əli bağlı, ayağı bağlı. Ağzını cırıb qulağın dibinə qoyurlar. Sonra dartıb göz cəmaatin gözünün qabağı orada Arif bilirsiniz ki, bu şəxsdən zərər çəkən Arif də danışıb onu. Çəkib pəncərədən atıblar. Özü də o belə ikinci mərtəbədən atıblar. Həmin Raşot Qalanovdur, hazırlanmış yerdən. Bu adam özü ayağı bağlı, əli bağlı, ölümcül vəziyyətdə xırıldaya xırıldaya.
yeriyə bilmir. Bu nətər özü getdi özün pəncərədən atdı. Çək, əgər ölümcül adam pəncərədən asfaltın ikinci mərtəbədən atırlarsa, deməli qəsdən öldürürlər də. Bir dəqiqə, bir dəqiqə. Qasım deyir ki, Sarı Qafır özü-özünü atıb. Deyirlər ki, bunlar özləri gedib özünü atıbdır. Mən də onda o deyəndə qayıtdım, dedim ki, eynən Kamran Əliyevin də bugünləri onu dedim. Dedim ki, Qasım müəllim belə dedi, özü də yanında oturmuşdu. Dedim belə dedi və öz dediyini ikinci dəfə dediyimdə təkzib elədi. Nətər? Dedi yox, yəqin açıqlama verir. Dedim xeyr, açıqlama verə bilməz. Siz buyurun açıqlama verin. Bəs onda mənim oğlum ölümcül vəziyyətə işgəncə ilə qoyulub ora, sonra Teymur Məmmədə lapa qasabı ilə alır, başına döyüb öldürür. Bu qəsdən adam öldürür, onsuz da bu adam ölümcüldür. Niyə həkim çağırmırlar mənim oğluma? Həkim bir qadası oradaydı. Bunlar qəsdən adam öldürmürsə, niyə çağırmırlar? Mehman Hüseynovun qılçaları qırıq, barmaqları qırıq, qolları qırıq, qabırğası qırıq. Gözlərini də toqdan verib, gözlərini də yerinə çıxardırlar. Bu cür ən ağır işgəncələrini öldürürlər. Onun qardaşı bu efirdən deyibdi, gözünə pambıq deyir qoymuşlar, yoxudur gözləri. İçərdəki zərəçilərə dedi ki, nə tər toqu verdilərsə, göz putladı, yerindən çıxdı, uçdu göyə. Bax, belə də deyirdilər. İndi bəs bu qəsdən adam öldürmə deyilsə, onda siz deyir, nə fərqi var? 126.3 ağır işgəncələrini adam öldürmə gedir. Dedim, fərqi yoxdursa, niyə 120-ni vermirsiniz? Əgər fərqi yoxdursa. Yəni ki, eyni iş az fərq eləyir. Bu da odur. Amma bilirsiniz, Qurban bəy, nə hiss edir, nə başa düşdüm. İndiyə nə qədər olanı, niyə mən orada bir də ən çox qoyduğum o oldu ki, sizdən ən böyük istəyəcəyim bilirsiniz. Bir də hüquqi varislərin hamısını, niyə bizim övladı öldürülmüş, həyat yoldaşı öldürülmüş insanlar şəhidliyi hələ də nə gündəmə gəlmiş, nə verilməyibdi. Heç marağınızda belə deyil. Dedi ki, yox, biz onda gücümüz çatan qədər yanı çalışacağıq ki, olsun belə. Qaldı ki, dedim, bu şəhidlikdən əvsəl mənim bir şey. Niyə mənim oğlumu öldürənlər 1 il 4 aydır istintaq açılıbdır? Qatillər tutulmur. Səbəb nədir? İmən Teymur Məmmədov həm orada əmir verici, həm də icraçıdır bu qatillikdə. Bu cür bu qədər insanların Teymur Məmməd, Validə xanım, mən üzr istəyirəm sizdən dərdinizi yada saldığıma görə. Teymur Məmmədov əlində bel lapatka elçini döyə-döyə başını əsas öldürür. Video kadrlar var. O adamın bugün Teymur Məmmədovun azadlıqda qalması, nəinki orduda, əzizən vətənlər, adam bugün orduda vəzifədədir. O adam insanlıqdan kənardır, vəhşi adamdır o. O adama ömürlü cəza verilməlidir ki, cəmiyyətimiz elə yaramazlardan təmizlənsin bir dəfəlik. Amma adam vəzifədədir, mükafatlandırırlar. Qurban bəy, orada mən bir məsələ çəkdim. Dedim ki, 2016-cı ildə qısa müddətli aprel döyüşündə mənim oğlum məzuniyyətdə ola-ola o bir dəqiqə saxlaya bilmədim. İşıqlaşma gecə saat 4-ün yarısında başladı. O evlərin üstündən şey yenmədi. Səhər də durdu, getdi. Bir gün, bir dəqiqə belə o hərbiçi yoldaşların tək qoymadı. Vəzifəli olan şəxslər qaçdı, gizləndi. O sürücü maşınlarını qoydular, qaçdılar. Amma mənim oğlum o maşının yanan o yana durmadı. Və yaxud da ki, o 25 il hər an müharibə olacaq gözləntili olan vaxtı maz maşını sürürdü. O sinayətdə soyulu bir vəziyyətdə bütün maz maşını dolu olubdu. O əyəqi sürüsüf yıxılıbdı. Qurban bəy, mən onun hərbiçi yoldaşları bilir. Bir də maması evə gəlmirdi, yaxın deyilə maması evində qalırdı ki olanda. Onun maması mazidən gələdi ki, valla elçinin qolu nətərdi. Dedim ki, nə olub ki elçinin qoluna? Təsəvvür edirsiniz, o evə gələndə belə çəkibdi puşlatını belə, sonra maa deyir ki, o əlim ma göstərməyib ki, oradan bağlayırlar. Ona şey qov, zamaska o bağlayıblar ki. O deyirdi ki, sonra danışdı, nətər oldu, sən bunu nə cür? Dedim, and olsun, Allaha qurban. Deyirdi ki, mən elə oldu ki, əli tutmurmuş. Su çartlamışmış qolu, həm burqulu, həm çartlamışmış. Maz maşın hündür maşındı. Oradan əyəq sürçüb, səzli, yağışlı görünmüş. Yıxılıb qolu asfaltın üstünə, qolu çartlamışmış. O dişi ilə, əli ilə o rolu heylə çöndərib, o maşını bir gün olsun yəlsiz, ya da qorxdu, qaçdı deyərlər bir də. Mən bir də mamam bilər, kimsə bilər. Ya komandir bilər. Maşını əlimdən alalar, mən bu müharibədə iştirak eləmərəm. Halbuki orada hərbiçi olmuş dedilər, əyağından atıb ki, güya ki buna güllə dəyib, çıxsın qorxusundan qaçsın, getsin. Orada nələr baş verməmişdi, məsəl üçün. O elə bir vəziyyət idi ki, baş qaldırmaq mümkün deyildi həmin dövrdə. Ki, sinariyyat yağırdı hər tərəfdə. Nəysə, yəni bunu hər kəs bilir, açıqlamıram. Yəni, bu vəziyyətdə belə bir oğrun, Teymur Məmmədov kimi alçaq gədənin biri o cür döyüb başına sonunda o işgəncələr də odurlar dediyin demədiyi üçün öldürürsünüz məni kişi kimi öldürün.
Baxın Qurban bəy, mənim oğlum əsirlikdə olası olsaydı, gün Kamran bunu ne? həll edirdim. Kamran ne dedi? Səbirli olun. Qurban bəy, səbirli olun. Öyle orada dedim, elə Temurun adını çəkəndə ürəyim o dərəcədə döyündü ki, biraz da özümə sorulmadı, kövrəldim. O yadıma düşəndə o alçaq dayana bilmirəm. Neyse. Dedim ki, deyin gör ne kadar məsul şəxs. Temur Məmmədov qatil 1 il 4 ayda yanında şahit deyir ki, falan kəsi falan kəs öldürdü. Bu qədər sizə aydın olur. Niyə qatili tutmursunuz? Heç olmasa biraz ürəyimizə su səpində biz öldürülənlərə neynəmsiniz? Neynəmsiniz bizə? 1 il 4 aydır prezidentin əmri altında istintaq açılıb. Neynəmsiniz bu istintaqda? Hə, bəraət vermişik, vermişsiniz. Günahı olmayan insanları 5 il 7 ay içeride yatızdırandan sonra beraat vermişsen ki senin günahın yoktu, çarp turlamışsan şöyle. Devlete Ve günahsız insanları öldürenler tutmuşsunuz. Bir neferi götürüp Rüstem Eleskerov adına bir neferi koyup içeri, Kurban Bey o dehşete geldi mi? Onu görüm mekeme gidecek. 7 tane ölümü koyar Vüsal'a. O Rüstem Eleskerov üstüne. Rüstem Eleskerov da diğer ki çıkıyor. Ben dedim onu kamerana ne ayıp dedim. Dedim siz neyine mi istiyorsunuz? Rüstem Eleskerov ayın birine ikisine kimi değil. Ben Maruk Şaman'da işkence yerine kaptan içeri girmemişim. Muhafazada olmuşam. İkisinden de altısına kadar terter hərbi programında muhafazada olmuşam. Rüstem dediğiniz adamın bir kohum kardeşi, valideynleri var mı? Aile özü var mı? Müdafiye eden var mı onu? Bilmirəm. Qurban Bey onu maraqlanmamışam. Maraqlanın tapın onun kohumlarını, çağırın nefri özünüzden bir yerde gelsin müdafiye edersinler. Bu alçaklar hele sahipsiz yetim yesinin üstünde, o da bizim evladımızdı. Bir de çıkır ki bu yandan balamızı öldürürler. Bu yandan başka bir evladımızı şerleyip bu balamızı yer onu tuturlar. Düşman öz işindedir. Cinayetçi öz işindedir. O adamı müdafiye etmek lazım. Onun kohumların başına çıksınlar. Müdafiye etsinler bu öz evlatlarını. Böyle olmaz axı. Bəli, Qurban Bey, həmin insan ikisindən dördüne kadar hərbi prokurorda bir mühafizədə olmuşam. Mənim oğlumu da may ayının üçündə gördükdən sonra aparılıbdır həmsiqilin yanından, evindən. Maşını düzəldirmiş həmsiqilin qapısından. Üçünü gördükdən sonra aparılıbdır. Həmin günü Şəfaət İmranovun sədrinin istintaq açılır. Orada prokurorluq olur. Müstəntiqlər mənim oğlumu öldürür. Şəfaət tutulmu? Ama mühafizədə, hərbi prokuror mühafizədə bir yetimi tapıb gətirib, 7 ölümü bunlar qoyub o adamın üstüne. Təsəvvür edirsiniz bu ne demektir? Bunlar bundan bu işi bağlamaq niyə düşünür? Elə bilirlər ki, içeriden çıxanı dağıttılar, bəzi zərər çəkənlər hansısa sağ falan şey verəcəm, bəşbən bir şey verəcəm, adı altında dağıttılar. Elə bilirlər ki, mən də neyləsə şərriyi bunlar dayandırmaq niyə düşünür? Ama Allah'tan qorxmur, Qurban Bey bunlar. Deyəcəyim bilirsiniz nədir Qurban Bey? Bir insana bu kadar açık bütün faktlar dünyanın gözü karşısında değil, ne ki halkın gözü karşısında. Olan bu kadar faktların katil tutulur mu? Ve neticede bilirsiniz en pis dəmə təsir edən ne oldu? Bu cinayetkarlar da öz bağlarımızdı. Ölende öldüren de öz bağlarımızdı. Ben onda da yine itirazımı bildirdim. Ve buradan da itirazımı bildirirəm. Onlar o beyaz adlarının adı Maşiyev Sənandı. Əliyev Elçindi. Mikhailov Ruslandı. Qəhrəmanov Cabirdi, Polad Əzizovdu, Cümşüdov, Qurbandı, Fuad Ağayevdi. Orada bir tane Ağadadaşov Cavid var. Heç mən şəxsən onun heç şikayetçi olmaram. Çünki o düşüb nətər deyirsiz. Gətirib atıblar işkəncədə bir iki nəfər işkəncədə iştirak eləyibdi. O özü de itiraf elədi. Əvvəl bir gündən de Qurban Bey o adam dayanmayıbdı ki, mən hekimə təzən onu məcbur elədi. Mənə dedi falan ki, Qafar of Salihi ona işkəncə elətdiribdi. Əvvəl bir tərtər hərbi mərkəzdə bir adam dayanmadı ki, məni Hikmət Həsənov məcbur elədi. Hətta Qurban Bey Gəncə Apellyasiya Məhkəməsində həmin Ağa Dadaşov Cavid dur dedi ki, ay anam, mən dedi müraciət dedi, ay anam nə istəyirsən məndən, bax, görmürsən oyuna düşmüşük. Mən oyuna düşmüşüm, sənin oğlun oyuna düşüb torpağın altında, mən də torpağın üstündə ölüyəm, sənin oğlundan pis gündəyəm mən. Yəni bunu deməyim odur ki, mənim heç kəsin şəxsi qərəzliyim yoxdur. Orada qatil kimi qoğası olsanız da bir dənə oradan çıxan Ağa Dadaşov Cavid'dən başqa. Bu qatillər bizim ola bilməz. Bu qatillər Ağcabədə bu işi bunlar törədibdir. Bunlar Hikmət Həsənovun qatil sürüsüdür. Nəcməddin Sadıqovun, yəni Hikmət Həsənova Nəcməddin Sadıqovun deyiləni görə əmr verir, ona görə deyirəm. Bu əllərində saxladığı Azərbaycan xalqının balalarını öldürmək üçün qatildir. Bunlar manyaklardır. Bunlar bizim balamız ola bilməz. Təsəvvür edirsiniz? Qurban Bey, hara gediriksə açığı deyirəm də mən sizə. Açıq aşkar bu qatillərə vəkillik olunur. Nətər olur bir vətəndaş baş prokurorluqda mən gedib deyirəm ki mənim balam faktla sübutla falan kəs öldürür tutulmur. Ayrıca da cinayətkarların müdafiə hər bir kəs hakimlər bu cinayətkarın vəkili rol oynayır, prokurorluq vəkili rol oynayır.
Oynamırsınızsa səbir olun. Nə qədər səbir olaq? Daha nə qədər səbir olaq biz? İndi birdən onu deyərlər ki, hər kəs birdən sual da verir. Siz gördünüz, bir qrupdan sual verilir. Belə sən niyə gedirsiniz? Gedək prezident aparatının qarşısına. Gedək prezident aparatının qarşısına. Prezidentin də hər şeydən artıq xəbəri var. Və yaxud da ki, deyəcək ki, nə tər ki, bunlar deyirik, istintaq hələ bağlanmayıb var. İstintaq gedir. Səbirli olun, hər şey yerinə alacaq. Mən bu sözləri bir il, iki aydır deyirəm. O iki ay, əvvəlki iki ay demirəm. Bir il, iki aydır bu sözü. Bir ayın içində görün nələr olacaq. Bir ayın içində, indi bir il, dörd aydır. Bu sözləri işte gəlib çıxmışım. Heç bir şey də istedim. Dəyişilən hələ heç bir şey yoxdur. Bu cinayəti təsəvvür edirsiniz. Hikmət Həsənovun adını çəkməyən adam yoxdur. Orada Vüsal Ələsgərovgilin məhkəməsində də. Kim durursa Hikmət Həsənov bu əmr elədi. Neçə dənə uşaq orada durdu dedi ki, o Vüsal Ələsgərovdan zərər çəkənlər dedi ki, Hikmət Həsənov Vaqif Abdullayevin başına silahı dirədi. Dedi burada səni burada öldürəcək. Burada ölməzsən, ayağını daşı bağlayıb atacağıq dənizə. Deyəcəm iki dənə saldat özünə qoyacağam. Deyəcəm ki, xainə özün gedib atıb dənizə. Xain olduğu üçün özünü atıb çaya. Təsəvvür edirsiniz, Qurban bəy. Bunu neçə uşaq söylədiniz? Elə ki, sizə deyim də, şəxsiyyətin qarşısında deyil. Dalda da bir nəfərin, iki nəfərin yox. Orada 3-4 nəfər, 14 nəfər deyəsən təsdiqlədi ki, Abdullayevin Vaqifin başına silah dirədi. Ki sən burada işgəncə döyülsən, öləsən, qalsan da səni belə öldürəcəm. Sənin burada çıxışın yox. Ya filan kəsin başına, Namık Mustafayevin başına Hikmət Həsənov silahı belə dirətdi, bunu oldu. Yəni bunu məhkəmələr də deyilir. Bunların deyəcəyi bilirsiniz nədir? Gedin məhkəmədə, Kəmran Əliyev də deyir. Məhkəmədə tələb eləyərsiniz, məhkəmə istintaq zamanı araşdıra bilər, 120 bəlkə geri qatara qoyacaqlar onu. Dedim ki, xeyr. Dedim orada durun bircə. Siz dedim, mən artıq o məhkəmələrdən keçmişəm. Sizin qoyduğunuz maddələrdə məhkəmə o yana keçə bilmir. Çünki İlqar Quriyevə o qədər dirəşdim, axırda qayıtdı ki, ayana, may bacım, prokurorluğa gedin deyir. Prokurorun hansı maddələri qoyursa, mən onun üstündə, mən azalda bilərəm, artıra bilmərəm. İndi 120 bu qədər ölümün qarşısında qatil ortaq 120-ci maddəni qoymurlar, deyirlər ki, nə fərqi var? 126.3-ü qoymuşlar. Fərqi yoxdursa niyə qoymuşsunuz, hə? Niyə qoymuşsunuz? Bir halda ki, bizə hələ şəhidlik verməmişsiniz. Bir dənə Azərbaycan kanal cəmər getmir ki, günahsız yerə Azərbaycan oğulları bu sıfata, bu günə salınıbdır. Hələ də o qatilləri qoruya qoruya hara gedəsiniz? Bunun bir nəticəsi var mı? Bu xalqın qarşısında müzakirə olunur. Bilirsiniz... Oldu. Bəli, Qurban bəy. Son söz deyim, nə oldu Kamran'ın? Kamran'ın danışırsınız deyim, neyin nədir? Səbirli olun. Bəli, bəli, Qurban bəy. Orada olanlar danışıram. Sadəcə səbirli olun. Biraz, amma onu da etiraf edeyim, onu da deyim ki, Qurban bəy. Əvvəlcə bir neçə ay bundan qabaq bizi qəbul edəndə üstümüzə elə gəlmişdi sanki bir cinayətkarın üstünə gəlir. Amma bu dəfə yox, çox belə sizə deyim yumuşaqlıqla adi gözlədiyimiz kimi qaydada öz də etiraf elədi ki, mən sizə çox acizanə yanaşıram. Yəni belə ki, hər adamı qəbul eləmirəm, amma sizin dərdlərinizi bilirəm. Nə vaxt gələsə olsanız qapım üzünüzə açıqdır. Amma biraz səbir olun. Çox xahiş edirəm. Dəvələrin dedi ki, inanın dedi hər şey haqq yerini tapacaq. Amma çox səbir olun. Yəni bu sözləri çox eşitmişik deyənə, o səbiri də artıq səbrimiz qalmayıbdı. Teymur Məmmədov kimi bir qatil bizim hələ də hərbiçilərin başındadırsa, hansı səbirdən söhbət gedə bilər? Teymuru gərək bunlar qandalıyıb, sürüyüb gətsinlər, onun tikələri asfaltda qalsın. Amma onlar bunu eləmir. Məsuliyyəti də eləmirlər. Mən sizə bir şey deyim. Dövlətin vəzifəsi, istintaq orqanlarının vəzifəsi, cinayətkarı müəyyənləşdirib hamısını cinayət məsuliyyətinə cəlb eləməkdir. İndi adını çəkdiyiniz o Cavad dediniz, Cavadov dediniz kimdir? Odur ya indi başqaları da ya Vüsal Ələkbər, onların vəkilləri ilə siz birləşib. Bu məhkəmə verilən adamların sizlərin övladının öldürülməsində iştirakın olmadıqlarını sübut edəsəz. Kamran Əliyev nə cavab verəcək? Kamran Əliyev nə deyəcək? Deyəcək ki, bunlar kim öldürüb? Burada mən müraciət edirəm bir daha Qasım Məmmədov və Kamrana. Kamran, sənin vəzifən əsl cinayətkarı tapmaqdır. O məhkəmə verdiyin adamlar sənə bəraət ala bilərlər məhkəmədə. Görsən ki, Zərəf Zəmiz deyir ki, mən onu tanımıram. Ona da şikayətim adımda yoxdur. Bir adam yeddi adamı göy öldürübdü. Anlamadım. Bəs onda Zakir Həsənov hara baxırdı, hə? Nəzmətlərə baxırdı. Əgər mənim ordumda bir adam elə xəndərən çəkib orada istədiyini eləyirsə, bu ordu var ya, yox. Bak, İlham Əliyev hara baxırdı. Özünüzü bambırı kimi aparmayın, nə kişilər?
Siz tapmalısınız, vəzifənizdir. Mən olsam Valide xanımın yerinizə bu adamların vəkilləri ilə danışaram. Onlara kömək eləyərik. Hamısı bəraət alır orada. Bizə əsl cinayətkar lazım deyil. Mənə yetim yesli tutub evi yıxmağla mənim bəyəm haqqım bərpa olacaq. Bunların niyyəti əsl cinayətkarı gizlətməkdir. Açığı deyim mən sizə, Kamran Əliyev Xanlar Vəliyevin qabağında özünü tula kimi aparır. Tula. Tazı kimi aparır. Baş prokuror kimi aparmır. Oldu mu? Məsələ budur. Buyurun. Bəli, Qurban bəy, mən sizin vaxtınızı çox almayım. Yenə lazım gəlsə əlavələrimi eləyəcəm. Əminə xanım danışmaq istəyirdi, Məsət bacı danışmaq istəyirdi. Yəni, mən onların da dediyimi deyim, istəyirlər mən deyim, demişəm bir gün özlərinə. Elə Məsəti bacının oğlu nələ, orada yenə dedim Kamran Əliyevə, dedim ki, nətər ola bilir, İsmaili gətir Tərtərdə, orada Elçin Tanrıverdizadənin yanında, orada eyni işgəncə verənlərin adaların sadarı, eyni yerdə işgəncə olunur və bunun olur Mürov işi. Bu da Tərtərdə. Hardan gətirir, gətirsin də Tərtərdə işgəncə olubdur. Yəni, və yaxud da ki, Əminə bacının oğlun, orada dedim, yəni neçə 17-dən sonra bir oğul tapıbdır. O da eyni vaxtda, may ayında, Qazaqda o 4 nəfər belə işgəncə alıbdır. Eyni, dedim, açsınlar, baxsın, dedi, baxarıq. Baxsınlar, Əminə bacı bir savadsız ana olaraq açır qor kökümdə. Hər şey nöqtə və nöqtə vergi, yalnız eynidir, bircə adlar dəyişikdir. Elə ancaq adlar dəyişir, qovlar ora. İcazə verin bir şey deyim. Məsləti xanımın oğlu ya Əminə xanımın oğlu ya başqaları sizin övladlarınızla bir yerdə Tərtədə işində görüb görməyib, nə bilim onu eyni müstəntiq öldürüb öldürməyib, onun dəxli yoxdur. Lap deyək ki, Məsləti xanımın oğlu tamamilə başqa bir ildə, başqa bir yerdə işində görüb, həbs olunub, şərlənib. Söhbət ondan gedir ki, Məsləti xanımın oğlunun da haqqında qanunsuzluğa yol verilibdir. Və tək onunla bağlı yox. Əsəm vətənlər, baxın. Qazaq işində. Vaqif Əliyev Arif oğlu. 12 sayı cəzəsəbə məsələsində cəzə çəkir. Hacıyev Süleyman Eynullah oğlu. 11 sayıdadır. 3-cü Həsənov Seymur İsrail oğlu. 15 sayıdadır. Qurbanov Nüsrət Fərəd oğlu. 7 sayıdadır. Qazaq işində bir işdə 4 nəfəri eyni metodlarla şərliyibdir. Xanlar Vəliyev. Eyni metodlarından, eyni işkəncə ilə vətən xaini kimi həbs edib. Ağzəbəli işi. Qasıma Beyşən Qasımoğlu. Adama Qobustanda qapalı cəza səbəb məsələsində buna ömürlü veriblər dostlar. Lətifov Lətif Ziyadoğlu. Deyəsən bu da qapalı da ömürlü veriblər. Əlmanov Zamiq Zahidoğlu. 12 sayıldadır. Zavadov Ruslan Mirağalıoğlu. 15 sayıldadır. Heydarov Daşqın Musaoğlu. Bu da Azərbaycan işində dostlar, 5 nəfər bir işdə. Eyni metoduna, eyni şərinə, eyni işkəncə ilə adamlar həbs ediblər. Fərdi işlər. Hüseynov İsmail İntiqamoğlu, 12 sayılıda. Şükürov Sədail Bikailoğlu, Gəncədədir indi. Alim Əliyev Akifoğlu, Oqtay Oqtaylı Arazoğlu. Bunları tək-tək tutublar, tək-tək şərliyiblər. Təkdə eyni metod, eyni işgəncə, eyni erməni işləmə. Bu Tərtərə bağlıdır. Bağlı deyil. Baş prokurorun vəzifəsidir ki, bu işlərin hamısı haqqında plenuma dərhal Tərtər işi kimi məsələ qaldırsın, onlara ləğv edətdirsin, hamısını bıraxsın da dərhal insanlar sürülə içərdə. Bunların intiqamı dəhşət olacaq Kamran. Andozun Allah qatıb gizlənməyə Səddam kimi deşik tapa bilməyəcəksiniz. Heç biriniz. İləm Əliyev, aç qulaqlarını eşit. Bu millətə verdiyim bu zülmə, geç tez bu zülmə görə cavab verməli olacaqsan. Sən də ailəndə arvadın uşağına mısınız? Narahat olmayın. Haqq bərpa olacaq, ədalət gələcək bu torbağa. Sonra iki nəfərli qrup şəkildinə baxın. Abaskuriyev Cavad Vahidoğlu. Əmrəhov Ziya Rafiq oğlu, Elbrus Məmmədov Oruz oğlu. 16 nəfər əsləmətənlər Tərtərdən, yəni rəsmi olaraq Tərtər işi nömrəsi başqadır. Bu işlərin nömrəsi başqadır. Amma eynən Tərtər cinayətidir bunlar. Hamısı eyni qayda törədilibdir. Müxtəlif illərdə. Hamısı ləğv edilməlidir. O görə də Məsədi Xarımın oğlu Tərtərdə işgəncə görüb, Tərtərdə ölüb dəxli yoxdur. Mütləq buraxılmalıdır hamısı. Çünki sübut olunubdur ki,
ən az 18 nəfərin işində hərbi prokurorluq işgəncə metodları ilə, işgəncə verməklə insanlardan yalnız və yalnız etiraf ifadəsi alır. Vəssalam. Heç bir sübut yoxdur. Mən bu işlərin hamısını araşdırmışam, Valide xanım. Əsəm vətənlər. Bu cinayətlərin hamısını mən onları oxusam efirdə, dəfələrlə deyirəm, oxuyacağım, oxuyacağım, amma götürüb edirəm, yenə də görürəm ki, alınmır. Oradakı o ifadələri mən oxusam efirdən. Bilirsiniz, abır həyat ki, adam utanır onları oxumağa. Belə geçsə mən oxuyacağım onları. Azərbaycan xalqı biləcəkdi ki, Azərbaycan dövlətinin içindəki orqanları nələr uydurublar özlərindən adamları ləkələmək üçün tutmaq üçün. Hamısı buraxılmalıdır. Buyurun, söz sizdə. Üzr istəyirəm, çox danışdım. Qurban bəy, mən Sevinç xanıma deməmişdim. Elə bir xeyli də söz söhbət oldu. İndi sizin icazəniz olsaydı Sevinç xanım bir müraciəti vardı. Qoy onu özü desin. Mən sizə özü aparırım. Valide xanım, buyurun. Salam, axşamınız xeyir olsun Qurban müəllim, gözəl analarım, Azər Fəridin izləyiciləri. Bəli, bugün bir xeyli həm məhkəmə ilə bağlı, həm bugün prokurorluğa gedildikdən sonra bir valideyn ayına bir geniş müzakirəmiz oldu qrupda. Müzakirəmiz budur ki, mən bilərəkdən həmi toplantıya, həmi prokurorluğa, həm Kamranın yanına, Kamran Əliyevin yanına, həmi Qasım müəllimin yanına gəlmədim, Qurban bəy. Bilərək gəlmədim. Çünki artıq onların nağıllarına qulaq asacaq nə səbrim var mənim, nə də dözümüm. Kamranın dediyi o həkim məsələsinə gəlmək istəyirəm. Səsim gəlir, Qurban bəy. Əla gəlir, davam edin. Çünki məndə ekranda onu düzürlü hesab edin, ona görə. Əla gəlir, hər şey qaydasındadır, narahat olmayın. İşgəncə yerində Vüsal Ələsgərov ölüm əmri verir Təbrizə. Təbrizi öldürürlər. Ölümcül vəziyyətə salıb, elə bilirlər ki, Təbriz ölüb. Aparır ölülərin içinə tulluyurlar. Ölülərin içində yenidən ölülərin nəbzini orada olan həkim yoxluyor. Kimin nəbzi biraz da olsa atırmışsa, yenidən gətirib çarmağa taxtırılmış. Necə həkim briqadası orada kömək üçün var imiş ki, ölüm, bu qədər ölüm var. Onlardan biri də Təbriz olur. Ölüb, ölümcül vəziyyətdə gətirib, elə biliblər ki, ölübdür, ölülərin içində atıblar. Bir sütkadan sonra gəliblər, nəbzini yoxlayıb, bu Təbrizin ifadəsində də var prokurorluqda. Qasım Məmmədov açsın Təbrizin ifadəsini oxusun. Gəlib yoxlayıb, görüb ki, az dosta Təbrizin nəbz atır, üzr istəyirəm ifadəmə görə, geri qabdıb ki, bu uğraş hələ yaşayır. Götürün bunu aparın təzdən işgəncə yerinə. Təzdən işgəncə yerinə aparıb Təbrizi carmağa çəkib tok veriblər. Necə həkim bir qadası orada ölüm hadisəsi olmasın deyə, Vüsal Ələsgərovun işində ölüm hadisəsi yoxdur deyə yardım üçün oradaydı. Həmən işgəncədən sonradır ki, iki ay Təbriz komada qalıbdı. Bir gün içində bir insan 5 tür əməliyyat keçirdib. Qara ciyər, sidikisə, qangren olmuş ətlər, kürək, boğaz, bu adam neçə yerdən əməliyyat olunmalıydı. Bu insan 12 saatdan sonra çox bir gündə əməliyyatda qalıb. İndi Allahın işidir də, Allah ipini kəsməyib ölmür. Öldürülmə nə tor olur? Ölüm əmri necə verilir? Öldürmə məqsədi necə olur? Sual verirəm, Kamran Əliyev, öldürmə məqsədi necə olur ki, sən o maddəni Vüsal Ələsgərova qoymursan? Məni işgəncəyə aparanda və ya bütün zərər çəkmişləri işgəncəyə göndərtdirəndə Vüsal Ələsgərovun adi bir qadasından deyirəm. Bizlərin o işgəncədən sağ çıxacağını, o işgəncələrə belə dözümlü olacağımızı qarantisi var idi Vüsal Ələsgərovun əlində. Hansı qarantini verir ki, bugün Kamran Əliyev nağıl danışır? Çünki mənim səbrim yoxdur artıq o insanın nağıllarına qulaq asmağa. Kamran Əliyev, mən sənin istintaqa cəlb etdiyin, İstintaqın araşdırmasına cəlb etdiyin Qasım əlmə dəfələrlə hələ heç Vüsal Ələsgərov günün məhkəməsi olmadan ən başdan ilk gündən bildirmişəm ki, mənim işgəncə yerinə yollatdıran mənim ailəmi, ailə başçımın, o vaxtca ailə başçımın işgəncə yerinə yollatdıran Vüsal Ələsgərov. Məni ictimaiyyətə
Bütün güzel yerin şahsi heyetine Ermeni kızı tanıttıran, Ermeni kəşfiyyatçı tanıttıran, hərbi prokurorluğa xüsusi işkenceye getirilen kadın olarak emri gösterişi veren Vüsal Ələsgərov. Sen necə mənim Vüsal Ələsgərovun işində zərər çəkmişimi tanımıyorsan? Gəldim, şikayetimi bildirdim, izahatımı götürdünüz. Bayramdan sonra dərhal təxirə salınmadan mənim Vüsal Ələsgərovla üzləşdirəcəyimizi, türmə ilə danışacağımızı, türmədə Vüsal Ələsgərovla üzləşmə olacağını və Vüsal Ələsgərovun növbəti məhkəməsində zərər çəkmiş kimi tanınacağımı və məhkəmədə olacağımı sözünü verdiniz. Keçən efirdə də ot püskürdüyümə görə dərhal mənimlə telefon əlaqəsi saxladınız, yenə söz verdiniz. Niyə sözünüzü tutmursunuz? Niyə Vüsal Ələsgərovun işində mənim olmağımı istəmirsiniz? Niyə Təbrizin dil ağzı yoxdur, özünü müdafiə edə bilmir, sındırılmış zabittir? Sizə belə bir zərər çəkmişlər lazımdır? Niyə? Hüquqi bilik olmayan, səssiz, dilsiz, ağsız, bugün hərbi hissələrdə xidmət edən hərbi qulluqçularımızın hərbi xidmət yerinə teleqramma gedmir. Niyə məhkəməyə gələ bilməsin, yubadılsın? Niyə məhkəmədə zərər çəkmişlərin az olmağı sizin marağınızdadır? Nəyə görə? Səbəb. Səbəb. Çünki mən ən başdan bu istintak başlayandan Vüsal Ələsgərovla üzləşməyi tələb edirəm. İl yarımdır. Niyə mən Vüsal Ələsgərovla hələ üzləşmirəm? Hansı səbirdən danışır Kamran Əliyev? Keçən dəfə bizi bir aylığına allatdı, yolladı. Bir ay. Bizim üzümüzə qarşı alçaq Xanlar Vəliyevi müdafiə elədi. Qarşı cavab aldıqdan sonra övladı öldürmüş anaya qarşı hələ zərər çəkmişdə qalsın qırağa. Xanlar Vəliyevi müdafiə elədiniz. Sonra söz verdiniz. Bir ay içində çox şeylər olacaq. Xaliqələr yaradacaqdır. Artıq il yarımdır. Hansı xaliqəni yaratmışsınız? İstintakda hansı irəliləyiş eləmişsiniz il yarımdır? Günahsız övladlarımızı bırakmışsınız. Bəs günahsız övladlarımıza 5 il, 6 ilə yaxın iş yatızdıran, qanunsuz, faktsız, subutsuz iş kəsən hakimlər hardadır? Bizlərə işkəncənin əmrini verən qatillər hardadır? Bəli, mənə də 5-6 dənə o hərbi prokurorluğun keçmiş işində tutulmuş şəxslər maraqlı deyil. Mənə onlar ən sonda maraqlıdır, Qurban bəy. Ən sonda maraqlıdır. Mənə bax, bu alçaq, bunun kimi alçaqlar, mənə hikmət kimi alçaqlar, xanlar kimi alçaqlar lazımdır. Onların həbsi maraqlıdır mənim üçün. Ondan sonra Maşiyev, Sənan, Ruslan kimilər gəlir. Bu qədər hərbi hissədə, tək 157-də deyil. Gör, neçə dənə hərbi hissədə bu işgər gedibdir. Niyə 157-in bir dənə komandiri tutulub? Hanı o bir sərbistən komandirləri? Hanı onların qərargah rəisləri, iş yapan zampalitlər? Hanı bu boyda işgəncə, bu qədər ölüm faktı, bu qədər işlər var? Mənim özümə Tərtər prokurorluğun əməkdaşları işgəncə veribdir. Kamran Əliyev, sən bilmirsən mənə işgəncə verənlər kim idi? Mən evimdən götürüb aparanlar kim idi bilmirsən? Sən çox gözəl bilirsən. Sən çox əla bilirsən. Bizlər gedmişik. Qurban bəy, birinci dəfə Kamran Əliyev bizi qəbul eləyəndə biz onun belə deyək, qatillərin müdafiəçisi kimi özünü aparanda bizim ona verdiyimiz cavaba çöndü mənə belə elədi. Bu kimdir? Sən bizləri bir-bir tanımağa məcbursan. Sən bizləri izləmirsən. Sən bizləri bilmirsən kimləri biz. Bizim başımıza gələnləri sən əcbər bilməlisən uşaq. Əgər sənin marağındayıqsa. Sən necə məni il yarımdır efirlərdə bar-bar bağırıram. Sən məni tanımırsan mən kiməm. Ona görə də Qurban bəy, mənim Kamran Əliyevin nağıllarına artıq qarnım toxdur. Mənim tələbim, son tələbim, son qapım cənab prezidentdir. Başqa heç kim. Ona görə də mən Tərtər prokurorluğuna getmədim. Mən mülki şəxsəm. Deyək, valideyn anaoğlu hərbiçidir. Deyək,
O biri zərər çəkmişlər, hərbiçidir. Mən mülkü vətəndaş idim. Mənim evimdə Naftalan polisi nə gəzirdi? Tərtər prokurorunun əməkdaşları nə gəzirdi? Mən hərbiçi idim, mənim Tərtər prokurorunda nə işim var? Mən hərbiçi idim, Tərtər prokurorunun əməkdaşları mənə işgəncə verirdi. Sən tapa bilmirdin, bu qədər aciz idin. İki dənəsini mən tapdım da. Niyə hələ məndən üzləşməyə gəlməyib bunlar? Niyə hələ onlar haqqında bir iş görməmişsən? Hansı istintaqın düzdüyündən danışırsınız? Hansı istintaqın gördüyü işlerden danışırsınız? Siz deyin, qoy mən acımasız olum, qoy mən vicdanını itirmiş olum ki, həqiqətən də bu insan bizim üçün çalışır, biz görmürük, biz nə qədər də nankoruq. Axı sən mənim üçün, mənim ailəmin başına gələnlər, gətirilənlər bir dənəsinin həbsi yoxdur. Bir dənəsinin haqqında düzgün qərar yoxdur. Niyə Vüsal Ələsgərova vermirsən insan öldürmə fəaliyyəti? Tələb olunan 127-ci maddəni niyə vermirsən? Bir ailənin faciəvi məhvinə gətirib, ölüm olaydı gərək, ölmüş idi, ölmüşdən fərqimiz var. Ölmüşdən fərqimiz var. Qurban bəy, sizlər bizi ölmüşdən bir fərqli tutursunuz. Ha canlı ölmüş, ha cismən ölmüş. Biz ölüyük da. Mən bir qadın olaraq bilirsən həyatda nələrimi itirdim, Kamran Əliyev. Əmin ol, bilmirsən. Verə bilərsən mənə cavab. Sən mənə cavab verə bilməzsən. Mən bir insan olaraq məhv edildim sənin o qoruduğun qatillər tərəfindən. Bir qadın olaraq bütün arzularımın üstünə xətt çəkdim. Bir ana olaraq bütün arzularımın üstünə xətt çəkdi o insanlar. Mənim bundan sonra ömrümün sonuna qədər qurduğum bütün arzularıma, həyatıma, planlarıma, hər bir şeyimə, bir həyatıma da bir insan həyatına xətt çəkdin sən. Mənimlə birlikdə iki övladımın həyatına xətt çəkdin sən. Bir zabitin həyatına xətt çəkdin sən. Sən məni nə ilə təskin edə bilərsən? Hansı mənim qarşımda, hansı ədalətdən danışa bilərsən? Gələcək validən ana oğlu, qapısını açıb gələcək. Xavərin balalarının atası gələcək. Gələcək Rəvanənin balalarının atası. Keşke hamısı həbsdə olaydı. Heç olmasa bir umudumuz olaydı ki, o qapı, o dar qapı açılacaq, gələcək. Sən nə yüzünə bizim üzümüzə o qatilləri tutmadan çıxırsan deyirsən, səbr edin. Səbr edin dediniz, siz bir ay verdiniz, biz sizə il yarım verdik. İl yarım verdik ki, qurban mənim, il yarım. Bu qədər sübut, bu qədər qatil. Hər gün Azərbaycanda bir hadisə baş verir. Necə olur qatilin gizləndiyi evə qədər tapa bilirsən bir saatin içində? Düşmənlə, İranla əməkdaşlıq eləyənləri tuta bilirsən, tapa bilirsən. Ama bu kadar şahit, subut olarak açın oğlu öldürülmemişik, hamımız öldürülmemişik. Bizler sağıq, yaşayırıq, danışırıq. Sen bizim qatilləri tuta bilmirsən. Sen ne zaman ki, bak benim qatilimi, Xanlar Vəliyevi ve onun tulalarını tutacaksan, ben onda deyəcəm Kamran Əliyev, sen bu ölkənin baş prokurorusan ve düzgün istintak aparırsan, vicdanlı açılan istintak aparırsan. Ona kadar mən sənə sadəcə nağılbaz deyəcəm. Mənim üçün sən sadəcə bizi yola verən, vaxt qazanan nağılbazsan. Nə qədər ki, tək qarşı tərəfi qınamıram Qurban bəy. Biz zərər çəkmişlərin hər birində günah var. Nə qədər ki, biz bu nağılbazlara vaxt tanıyacağıq, vaxt verəcəyik. Bunlar qazandığı o vaxt çərçivəsində də bizləri məhv eləyəcəklər, dağıdacaqlar. Bu qədər basit. Artıq vaxt yoxdur. Mən 6 il vaxt verdim. 6 il tamam olur. Sayılı günlər qalıb. 7 ilə yaxın mən onlara vaxt verdim. 7 ildə heç bir istintaqı aça bilməyən prokurorluq mənə lazım deyil bir vətəndaş kimi. Nədir? Öldürmüşəm, bastırmışam, yerini tapa bilmirsiniz. Qatillərin hamısı vəzifədədir. Hər gün bizim vicdanımıza, gözümüzə soxa-soxa vəzifəyi qaldırırsan onları. Amma bizlər acından ölürük. Nəyə görə? Bizlərin üstündən qazandığı kirli pulları balalar xaricdə yeyir. Sən bilirsən mənim balalarım nə yeyir?
Əmin ol bilmirsən. Çünki toxunacıdan xəbəri yoxdur. Mənə heç bir ədalətdən nə mənim prokurorum, nə mənim başqa vacib orqanlarım danışa bilməz. Mənim bu tərtər işində mənim bir dələ zərər çəkmiş olaraq, qurban bəy, mən zərər çəkmiş olaraq mənim ailəmin və mənim üstümdə polis orqanlarının da qanı var. Hərbi polisin də qanı var. Tərtər prokurorluğu yox, təkcə tərtər prokurorluğu yox. Azərbaycan hərbi prokurorluğunun da qanı var. Müdafiə Nazirliyinin də qanı var. Tək mənim. Bu qədər zərər çəkmiş demirəm, amma mənim. Mənim yoldaşım aparıb işgəncəyə veribdi. Birinci korpus və onun dəri. Mənim... Səbirli ol, qızım, səbirli ol. İşgəncə yerində mənim yoldaşımı yenidən işgəncəyə çəkdirib hərbi həkimlər. Mənim yoldaşımı qospitalda yenidən o vəziyyətdə ola-ola, koma vəziyyətindən ayrılmış vəziyyətdə əməliyyətdə ola-ola döyən, təhqir edən hərbi polis hardadır? İşgəncə yerində işgəncə verən sat hardadır? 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 Mənə bunların hamısının həbsi lazımdır. Bir zərər çəkmişə bütün orqanlar əlini qana bulayaraq əl qatırsa, mənə Kamran Əliyev səbirdən və ədalətdən danışmasın. Mənə verilən vədlərin hesabı yoxdur. Amma bir dənəsinin idrası yoxdur. Tanı məni Vüsal Ələsgərovun işində zərər çəkmiş kimi. Üzləşdir məni o əclafla. Mən bu Azərbaycan ordusuna şərəflə xidmət eləmiş hərbi qulluqçuyam. O məni necə vətən xaini adlandırır? O məni necə erməni qızı, erməni kəşfiyyatçı olaraq adlandırır? Mən iki dənə oğul övladı böyüdürəm. Gələcəyi var o oğlanlarımın. Bəlkə sabahın bir vəkili, bir ministri, bir polisi, bir şərəfli zabitidir. Niyə qoymursan? Bir ananı bu qədər ləkələmək asan deyil. Onu ləkələyənin indi dar ağacına çək səndən tələb edirəm Kamran Əli. Çək dara, dənən gəl sübut qoy. Sübut qoy. Sübut eləyə bilmirsə, mənim və mənim ailəmi məhv edən, ölümə yollayan o insanın və o insanların hamısının üzünə bu 127-ci maddəni qoyacaqlar. 120, 127 yox, 120. 120 274, bunlar həyəcanlıyam, həyəcanlı deyiləm, əsəbiyəm. Bugün mən bütün gün əsəbdən ölmüşəm, bardana bilir. Sevinç, icazə ver qadınam, icazə ver. Mən səni sakitləşdirə bilmədim ki, bilirsiniz Qurban bəy, gələndən bu mənə çevirir ki, biz nəyə getmişsiniz o prokurorluğa? Bizi aldadırlar indiyə kimi. Axı, mən başa sala bilmirəm ki, bizim gedəcək yerim istintaq açılıbsa, bizim ayrı gedəcək yerimiz yoxdur. O istintaq dayanmayınca, tamam bağlamayınca, biz gedib prezidentə orada şikayət edə bildik. O saat deyəcəklər ki, prezident aparatından istintaq açılıb, hələ istintaq qutarmayıb. Nə tər ki, Kamran Əliyev deyib, eyni sözlər deyiləcək. Davam eləyir. Sən də ki, qaldı ki, zərər çəkmiş kimi tanımağını, indi demirsən, dəfələrlə tələb eləmişsən, bir daha da eşitdilər və yenə də sapalar tələb eləyərsən, zərər çəkmiş kimi tanınarsan. Vəli xanım, Vəli xanım, hansı istintaq gedir ki? Deməli, Ağzabədi işi ilə bağlı Bəkir Oruzov və əlavə 3 nəfər verilib məhkəməyə. Sənə maşlıq ki, məhkəmə verilməyib hələ? Yox, Qurban bəy, hələ onlar göndərilməyib. Təzə o günkü o protokol söhbəti, qol çəkmək söhbəti, maşlıq sənə gəlir. Üstad Ələsgər ona neçə nəfər verilibdir? Bir nəfər güvahşı 703-dən bu qədər, 7 ölüm demirəm, təkcə onu üstə qovlar. Üstad Ələsgər ona neçə nəfər verilib məhkəməyə? 4 nəfərdir cəmsi. 3 nəfər Üstad Ələsgər 157-dəndir, bir nəfər 703-dən. Yarısı getdi, tutulanların artı yarısı verib məhkəməyə. Məndə axı 2-3 səbəndən qabaq mən dedim efirdən ki, məndə məlumat veriblər ki, prokurorluq aprel ayına qədər tapışıq alıbdır ki, apreldə bitirməlisiniz bu işləri. Tarmağa bağlamalıdır bu iş. Bunların fikri zədi yoxdur, onlar tutsunlar. Nə iş də gedir, yəni boş adam nağıl danışır. Yaxşı dedi Sevinç xanım, Kamran nağılbazdır. Heç bir istəd yoxdur. Ümumiyyətlə, o xanları yaxınına, kölgəsinə yaxınlaşa bilməz o. Xanlar barmaq sikələdi, deputatlar susdular. Yəni, ölkədə elə bir vəziyyət yaranıbdır ki, dövlət cinayətkarları mühafizə eləyir.
Bu prokurorluğun bundan sonra kabulüne gitme doğrudan da senin sahibin mövqeyinde ben tamamen razıyam. Artık Kasım Mehmetoğlu'ndan başbakanı kurtarmak lazımdı. Bu adamlar açık şekilde oyunbazlıkla meşhur olurlar. İndi prezidentten gelip soruşmak lazım. Göre İlham Aliyev de mi bu oyunbazlığın içindedir? Yoksa yok. Ancak prezidentten soruşmak lazım ki demek lazım ki ay prezident sen gösteriş verirsen cinayet götürdün hepsi. Neticesi ne maraqlanmışsın? Bilirsen mi ne baş verir orada? Bugüne kadar insan vatanlar. Tertel boyda cinayeti törədənlərin təşkilatçılarda bir adam da həbs olunmur. Vüsal Ələsgərov icraçıdır, təşkilatçı deyil. Vüsal Ələsgərov zəng gəlir, korpus komandiri. Deyir ki, ona beş adam göndərir. Məhkəmədə deyibdir ki, Vüsal Ələsgərov. Hikmət Həsənov deyirdi ki, mümkün qədər çox eləyin, çox adam cəlb eləyin. O ad çəkib hem sonra Ələsgərov. Adam deyir, mən əmir quluyam, mən kiməm ki? Və düz də deyir. Yusuf Ərəsiyyə tamamen doğru deyir. Ona əmir verilir ki, sevinizi yatırır. Bu kimdir ki? Ha, təşkilatçılar var. Bu adamlar bugün de vəzifədədirlər. Hatta Mayıs Barxıdorova rütbə verirlər, mükafatlandırırlar, irəli çəkirlər. Sanki xalqa meydan oxur İlham Əliyev. Bugün de maraqlan İlham Əliyev, ay İlham Əliyev. Sənin xəbərin var, yoxsa yox, biz bilək de sən kimsən özün? Sən bu cinayətkarları ne müdafiə edirsən? Bir arvadından soruşur. Xanlar Vəliyevin onun nə əlaqəsi var? Nəzməddinlə Mehriban nə əlaqəsi var ki, onları müdafiə edir? Bu necə dövlətdir? Niyə həbs eləmiş adamları? Kim soruşmaq lazımdır, Valide xanım. Artıq prokurorluqda qurtarmaq lazımdır. Buyurun. Qurban bəy, biz hara gedəsə olsun, istintaq hələ xitam verilməyib, istintaq deyir, davam eləyir. Əgər onlar qanuni şəkildə istintaqdan xitam verəsi olsalar, ondan sonra biz gedib prezident tələb edirik. Biz hara gedəsə olsun, dəcələr istintaq davam eləyir. Qurtarmayıb ha. Bizi Görək, yozdurmaq üçün. İndi baxaq görək. Qaldı ki, Qurban bəy, bayaqlar o eşqini danışdırırdınız. Tərtər ki, ben onu demişəm dəfələrlə. O gün də dedim. Birinci dəfə məhkəməyə gəlib ifadə verənlər Tərtər Hərbi Məhkəməsində. Verdiler ifadəni, o saat çıxan kim direk git salır da orada bir otağa onları razılaştırıp neyse bu bak indi o eşkinin indi bak herinde kadar bilmirdim ki onlar şikayetçi olmamak için o pulu verip kol çektirirler. Bak indi eşkin dedi ben onun diye gider hiç kes boynunu almırdı. Her bir kesi ikinci mahkemeye gelen de artık onlar yani ikinci mahkeme ne deriz? O beş nefer biriydi hem Roma Şevsenengil katil destesinin Fuat Ağayücül üç nefer de bir verilmişti. Ayla xan, bizim Bunlar vaxtımız azalır. Məsədi xanımla Əminə xanım danışmayıb. 15 dəqiqə mi vaxtımız qaldı? Bəli Qurban bir şey, yani o bu məhkəmə 5 nəfəri məhkəmədə verdiler ifadəni zərərçəkmişlər. İkinci məhkəmədə elə ifadə vermirdilər. Tamam başqa cür. Hakim deyirdi hə. Dərəcə artıq razılaşmışdılar da hakim nə deyirdi onlar da onu təsdiqləyirdi. Buyurun Qurban bəy kimə istəyirsiz söz verin. Özür müdahale edeyim. Buyurun. Neyimiz nəsə demək istəyirsiniz desin görək nə deyir onu sonra. Valide ana, özür istedim. Sizin için bir sözünüzü müdaxil edeceğim. İstintak gedir, düzdür mü? İl yarımdır ya mən çoram, ya da mən cahiləm, siz məndən yəqin ki, böyüksünüz. Mən görmədiklərimi siz görürsünüz. Hansı istintak gedir? Sualı mən ekrana kamera nələyib edə verirəm. Hansı istintak aparırsan? Mən görmürəm sənin apardığın istintakı. Bəlkə sən aparırsan, mən görə bilmirəm. Mənim indi savadım çatmır buna. Hansı istintak gedir? Xanlar Vəliyevin apardığı istintakın eynisindən fərqli hansı istintak gedir? Tamamıyla doğrudur Sevinç. Yani o biri iştirakçılara yani söz vereceğim. Yani netice itibarını evvelden demiştim. Bugün de təsdiqləyirəm ki sadece ümit verə verə gedir. Ne tər ki İlqar Quliyev Tərtər Məhkəməsində bize ümit verə verə gedilirdi. Bizi o cür uvadırdılar. Sonra apellyasiya məhkəməsi, sonra Gəncə Şəki. Eyni kadar düz. Bir fərqi var. Onlar onu deyir ki, ay bəraət demiş. Günahsız insanlara bəraət verməklə övünmək. Mən razıyam sənin fikrinlə. Mən də o söz deyirəm. Mən də o söz deyirəm ki, hansı istintaq gedir? Nə iş görmüşsünüz? Qatilləri tutmursunuz siz. Göz qabağında olan qatil deyəni tutmursunuz. Qatilləri tutmursunuz. Vaxt az olduğu üçün Sevinç, Qurban Əminə bəy, demişdi. bəli, Əminə xanıma söz versin. Buyur. Axşamınız xeyir, Qurban bəy. Hər kəsi salamlayıram. Ərəstin bəy başda olmaqla, Qurban bəy başda olmaqla.
Bütün Azərtredum ailəsini salamlayıram, veriliş iştirakçılarını salamlayıram və Valide bacıya buradan çox-çox təşəkkür eləyirəm ki, çox-çox təşəkkür eləyirəm. Valide bacı qarşında baş əyirəm ki, vəziyyətimlə əlaqəli mən bu gün gedə bilmədim. Sənin də sözünü eşitdim. Dedim ki, getmə ginən, mən sizin sözünüzü çatdıracağım. Çox sağ olun, Allah razı olsun. Mən o gündən Bakıdan gələndən vallahi üstümüzə sağlıqlar, yorğan döşək xəstəsi olmuşam, elə bil hələ bax bu xəstəliklərə düşmüşəm. Çox sağ olun ki, o bizim müraciətimizi Kamran Əliyevə çatdırdın. Amma mən yenə də buradan deyirəm, Kamran Əliyev deyir ki, o işlərə baxarıq. Bu 6 ildə biz bu döyüş eləyirik, yazırıq, pozuruq, telegrama vururuq. Kamran Əliyevə yazdığımız məktub Xanlar Vəliyevin yanından gəlir. Nə bilim, Mehriban xanıma yazdığımız məktub Ədliyyə Nazirliyindən gəlir. Ambusmana yazdığımız məktub Kamranın müavininə gedir, hələ cavab gəlmir. Nətər oldu ki, bu milyon dəfələrlə Qasım Məmmədovun yanına getmişik, istintaq qrupudur, yazdırmışıq, danışmışıq, ağlamışıq, sıtqamışıq, balamızın dərdini çəkmişik. Mənim körpə əsgər balamı Şəmkir Həbir prokurorluğuna gətirib Badvalda 8 gün aşsız işgəncə verə. Niyə korpus komandirini, niyə hərbi hissə komandirini çağırıb Qasım Məmmədov ya Kamran Əliyev soruşmur ki, 1 il 5 ayda əsgər hərbi xidmətini başa vurub evə gələndə nəyə görə vətən xaini olmalı idi? Niyə mənim gözümün ağı qarası bir balamı Kamran Əliyev Azərbaycanın baş prokuroru olaraq mənim bir dənə övladımı gəlib vaxt tamam olanda əsgərliyə, hərbi xidmətə apara bilirsən, həbs olunanda adına vətən xaini qoyulub, işgəncəyə məruz qalıb, həbs olunanda sən bunu bu 6 ildə bilmirsən ki, niyə həbs olunubdur, baxarıq, görərik nə var orada deyirsən. Və belə şey olar mı? Biz harada, biz hansı vətəndə, hansı torpaqda yaşayırıq, hansı zamanda yaşayırıq, hansı əsrdə yaşayırıq ki, 6 ildir biz danışırıq, deyirik verilişlərdə, çəkilişlərdə, Bakının küçələrində sən hələ baxmamısan ki, bu iş eyni senarili işdir, işdir. Valide bacının dediyi kimi bu işdə bir adlar fərqlidir, bir adlar. Mən yenə buradan deyirəm, dəfələrlə Qasım Məmmədovun yanında da demişəm, yazdığımız məktublarda da demişik, Qurban müəllim ki, bu senaride bircə adlar fərqlidir, adlar. Valide bacı böyün dedi, orada da deyirdi ki, bu işler eyni, bu adlar fərqlidir. Bəli, adlar fərqlidir. Bir əskərə 30 maddə qoyulur. Bu 30 maddəni bu əskər 19 yaşında, 18 yaşında əskər icra eləyənəcə bu korpus komandiri ölmüş Kəqani Cəbrayılov, bu hərbi hissə müdürü Fuad Ələkbarov, nə bilim, bu ölmüş qırılmışlar hardaydı? Hardaydı bu xanların xarabasının bu quldurları ki, bu əskər gedib bu işi görürdü? Niyə onda bunu tutmurdu ki, əsgər tutarım evə gələndə buna vətən xain adı qoyur. Mən buradan Kamran Əliyevə deyirəm, müraciət edib tələb eləyirəm. Kamran Əliyev bir baş prokuror olaraq qaytar bizim uşaqların işini, istəyir Şəmkir işi olsun, istəyir Ağcabədi Beyləqan işi olsun. Qaytar istintaqa, istintaq getsin, sübutu çıxart ortalığa. Sübut ver görək bizim uşaq nə iş görübdür. Bəlkə bir günahı var, biz çıxıb heç özümüzü bu yollarda öldürməyək. Dəyək qoy uşağımız günahını çəksin. Niyə baxmırsınız indi gələcək bu işə? Niyə araşdırmaya qaytarmışsınız bizim balalarımızın işi? 1 il neçə aydır istintaq getdi. 19 nəfərdə bir dənə sübut tapılmadı. 65 nəfərə yaxın övladlarımız, qardaşlarımız bəraət aldı. Burada bir sübut tapmadınızsa, bu 16 nəfərdə nə sübut tapasınız siz? Niyə biz valideynləri öldürüb xəstə salırsınız? Bir evin altında 2 valideyn yersiz qalıb xəstə böyükü gündə bir dənə dərmanını alıb gətirən yoxdur. Sizin heç Allahınız yoxdur mu? Siz heç Allahınızdan qorxmursunuz mu ki, bu valideynlərə bu zülmü verirsiniz? Mən yenə buradan prezidentimizə müraciət edirəm. Hörmətli Ali Başkomandan İlham Əliyev cənabları, bizim səsimizi eşidin. Bizim balalarımızın işini tavşırıq verin.
araştırmaya geçsin. Sizden geçmek istemirik. Çay istemirik, çörek istemirik. Sizden bircə tələbimiz odur. Bizim balalarımızın işi istintaqa qayıtsın. Sübut qoysun ortalığa görək. Necə Tərtər işindəki istintaq getdi. Sübut tapılmadı. Bizim də balalarımızın işini araşdırmaya getsin, sübut tapılsın. Görək sübutu nədir, nə qoyulur. Baş prokurorluq, Xanlar Vəliyev dəstəsi nə sübut qoyulur ki, bizim balalarımız 6 ildir həbsxanada yatır günahsız. Mənim körpə əsgər balam nəyə görə 1 il 5 ay gedib hərbi xidmətdə hərbi xidmətini yerinə yetirib. Nəyə görə qutaranda gedib 6 ildir həbsxanada yatır. 6 ildir mən göz yaşı tökə-tökə mənim yeməyimin hər gün, hər gündə neçə dəfə süpürüyü otursam, mənim yeməyimin içinə gözlərimin yaşı axır. Siz nə qədər bu qatilləri siz nə qədər bu qatilləri tərəfin saxlayırsınız? Ay Kamran Əliyev, ay cənab prezident, ay vissiyə prezident, hara gedək, dərdimizi hara deyək, hansı ölkənin gedək torpağına keçək biz? Biz bu Azərbaycanın vətəndaşlarıyıq. Bu Azərbaycanın balalarıdır o həbsxanada yatan. Heç balalarınız yoxdur mu sizin? Heç valideyn deyilsiniz mi? Siz hansı hisslər keçirəsiniz? Sizin balanız günahsız gedib 6 il həbsxanada yata. Heç bizim fəryadımızı siz eşitmirsiniz mi? Ay Ali Baş Komandan Nizam Əliyev. Bir məcburi köşkünlə, bir qaşqınla torpağımı zəhd olun dermənlərə. Sağ olun, birləşdik. Torpaqlarımız alındı. Bəs bizim balalarımız bir valideyni ki erməni məcburi köşkün eləyə torpağından didərgin düşə. Onun balası gedib vətənə xain olar mı? Biz nə qədər ürək yanğısı ilə burada danışaq, çığıraq. Səsimizi kim eşidir, kimə deyək? Mən vaxtdan az olmağından istifadə edərək qurban müəllim. Bir kəlmə də buradan yenə də Ali Baş Komandana müraciət edirəm. Baş prokurora müraciət edib tələb edirəm. Bizim uşaqların işi istintaqa qayıtsın. Bizim uşaqlar da bəraətin alsın çıxsın. Biz yersiz bu evin altında bizə bu dəqiqə dərman alıb gətirən də yoxdur. Nəyə görə mən övlad böyükmüşəm, mənim övladım günahsız həbsxanada olmalıdır. İlham Əliyevə siqnal vermək lazımdır ki, eşitsin də bilsin. Özü siqnal gözləyir xalqdan. Səbirli olanım, səbirli olanım Əminə xanım. Ağlamaqla bu iş düzələsi deyil. Valla səbirzad yoxdur. Təmiz əsəb xəstəsi olmuşam. And olsun Allah'a əsəb xəstəsi olmuşam. Mən də əsəbdən özü müdafiə eləyə bilmirəm. Nə qədər əsəb keçirim ki, ben, mənim olan babam bir dənə balam. Mən bu evdə biz yaşaya bilmirik də valla. Nəyə görə mənim balam günahsız həbs olunmalıydı? Niyə? Olmuşdu, istintaqa qayıtsın. Nəyə görə işi işdən araladılar? Bu şəmpir işidir, bağ cəbədi işidir. Sənin sözün olmasın. Bu eyni senaridir. Serokop yolunu paylanıqdır bütün sərhəd boyu. Mənim balamın işi qayıtsın istintaqa. Da sevincin sözü olmasın. Sevinç xanım düz deyir. Nə qədər biz bunların yalancı vədlərinə inanaq? Qasım Məmmədovun yanına gedirik, qurban müəllim, Qasım Məmmədov deyir, mənlik deyil bu işdə. Gedin, zərər çəkmiş tapın gətirir. Zərər çəkmiş Qasım Məmmədov. Nə tər olurdu ki, Gəncə Hərbi Məhkəməsində müstəntiq Tural Həsənli ilə Tural Niftəliyev, Şahin Zamanov maşın tutub gedir Xaçmazdan, Qubadan, Qutarıbdan döyülüm uşaqların üzünə qoyulan əsgərləri maşına yığıb gətirib məhkəməyə salıb. Qaydım oradan da çıxardım aparıb yola sala bilir. Siz çağırıb onları gətirdirə bilmirsiniz ki, nəyə görə siz bu uşaqları niyə üzünə durmuşsunuz? Sizə kim işgəncəzi verir? Sizə kim deyir? Siz nə qədər o qədər siz aciz idiniz ki, bir əsgəri götürüb aparıb Erməniyə satıb qaytarıb gətirir. Bunun bir silahı yox olmalı ki, biri götürə birinin ürəyinə doldura ki, sən nə iş görürsən? Bu qədər saxtakar senari yazılıb, bu qədər saxtakar cümlələr qurulubdu. Heç bunu hərbi məhkəmənin, Gəncə Hərbi Məhkəməsinin sədri Vüqar Məmmədov
2018'in o ayında oxunanda düşdü yoldaşlar da bize dedi ki kurban bəllim. Bizlik deyil ay analar, ay bacılar ağlamayın bizlik deyil. Bize ne deyiblər? Biz onu icra eləmişik. Dedik kim deyil? Ne tersiz əmir mi icra edirsiniz? Biz bunu dönə dönə Qasım Məmmədova da demişik, yazılarımızda yazmışıq. Niye Kamran Məmməd Əliyev çağırıb demir ki, Vüqar Məmmədov sizə kim tanışırıq vermişdi ki, bu işi belə icra edeyim? Biz hara deyək, dərdimizi kimə söyləyək? Bizim efir vaxtımızı qutanmasına 2 dəqiqə qalırdı. Nəzərə alıb xahiş edirəm. Bəlkə sabah davam edək. Məsləhəti xanım heç danışmayıbdı. Ben olur, sabaha saxlayıb xahiş edirəm. Oldu elə bu tərkibdə sabah davam edərik ki, normal vaxtında qoşulun. Saat 21-də. Ki, vaxtında sözünüzü deyə biləsiniz. Oldu mu? Oldu. Təşəkkürlər, təşəkkürlər. Əziz vətənlər, dəyərli dostlar. Mən qonaqlarımıza təşəkkür edirəm. Hamınıza minnətdaram. 4000-dən artıq adam hal-hazırda bizi izləməkdədir. Mən bilirəm ki, bu söhbətlər ağır söhbətdir. Cəmatın qanı qaralır, analar ağlayır, hamımız narahat olursunuz. Amma bizim başqa yolumuz yoxdur. Biz xalqımızın dərdini deməliyik. Biz bu problemlərin həlli üçün lazım olan addımlar atmalıyıq. Mənim şəxsən qənaətim belədir ki, yalnız birləşmək lazımdır. Məsələn, tərtər hadisələrində zərər çəkmiş analar, qadınlar. Onlara qoşulmalı Tovuz qadınları anaları, Gəncə Tovuz anaları, Nardaran anaları deməkdən yoruldum. Birləşin bir yerdə. Valide xanımın telefon nömrəsini bütün Azərbaycan bilir. Mən xahiş edirəm, valide xanımın nömrəsini bir ekrana verəsiniz, efirə verəsiniz. Zəng eləyin, əlaqə saxlayın, görüşün, planlaşdırın aksiyalarınızı. Başqa yolu yoxdur. Görürsünüz ki, qanınızı batırırlar. Bu hakimiyyətin, bu dili zordur. Bu zordan başqa bir dil anlamır. Buna ümumi xalq gərək etiraz ola. Ara qatışa dəftər etir, ölkə dağıla. Axı, mən dəfələrə demişəm ki, stabilliyin pozulması məhkəmələrə lazımdır. Biz bu stabilliyin pozulmasında qətiyyə maraqlı olmamalıyıq. Çünki xanlar vəliyyə kimi cinayətkarlara, Kamran kimi dələduzlar, rüşvətxorlara lazımdır ki, ölkə qarışsın, bunlar aradan çıxsınlar və salam. Bunların çünki vətəni ciblərində bank kartıdır. Bizim amma gedəcək yerimiz yoxdur. Bu vətən bizimkidir. Problemlərin tək, dinc, rahat, həlli yolu kütləviliyi təmin eləməkdir. Adicə yadınızda qalsın, bu efirdə baxış sayının artması lazımi nəticəni verir. Abunənin artması lazım nəticəni verir. Çalışın ki, abunəni artırın, verilişlərə bəyənin, paylaşın və analar, bütün zərə çəkmiş analar, fərq yox, nədən zərə çəkiblər, valide xanımın ətrafında siz birləşin. Məsələn, gəlinlər ayrıca birləşə bilərlər, qrup yarada bilərlər. Kişilər zərə çəkmiş, kişilər ayrıca qrup yarada bilərlər. Amma mütləq əllə verin, birləşin ki, problemlərimizi həll edə bilək. Dostlar, bizim vaxtımız bitdi. Gecəniz xeyrə qalsın. Allah mənd olun. Sabah saat 21:00-da görüşmə ümidi ilə sağlıqla qalın.